Son günlər müzakirə olunan məsələlərdən biri də müharibə veteranlarının müavinətlərinin 80 manat olmasıdır. İstər ictimaiyyət, istərsə də veteranlar hazırda ödənilən 80 manatın az olduğunu bildirirlər. Görəsən, müharibə iştirakçılarının aldığı müavinət artırılacaqmı? Mövzu ilə bağlı danışan deputat Siyavuş Novruzov deyib ki, bəzən bir çoxları təqaüd və müavinəti qarışdırır. O veteranların aldığı 80 manatın təqaüd deyil, müavinət olduğunu qeyd edib. Keçmişdə müharibə iştirakçıları ictimai nəqliyyatdan ödənişsiz istifadə edirdilər, işıq pulu ödəmirdilər. Sonra özəl sektorların inkişafı ilə əlaqədar dövlət veteranlara müəyyən miqdarda vəsait ayırdı ki, onlar özləri ödəniş etsinlər. Ona görə də təxminən 2000-ə yaxın müharibə iştirakçısı 80 manat müavinət alır. Hətta onlar haradasa çalışsa, əlavə gəlirləri olsa belə yenə həmin pulu alırlar. İnsanlar bir dəfəlik bilməlidirlər ki, o məbləğ veteranlara yaşayış üçün deyil, kommunal və nəqliyyat xərcləri üçün verilir. Amma buna baxmayaraq, biz yenə də bu məbləğin artırılmasının tərəfdarıyıq. Deputat deyib ki, nəqliyyat və kommunal xərclər artdığı üçün veteranların da müavinətləri artırılacaq. Fikrimcə, müharibə iştirakçılarının müavinətləri 130-150 manat aralığında olacaq. Veteranın deyib sui-istifadə etmək də olmaz. Bugün elə veteran var ki, həkim, müəllim, sürücü, hansısa müəssisədə mütəxəssis olaraq çalışır. Lakin yenə də 80 manat müavinətini alır və almalıdır. Qeyd edim ki, əlillik dərəcəsi olan şəxslər dövlətdən təqaüd alırlar. Bəziləri qəsdən veteranların aldığı 80 manatı təqaüd kimi qələmə bilir. Araya narazılıq salırlar.